Salam, bugün oxu haqqında danışacağım. Ümumiyyətlə, oxu çox geniş mövzudur. Çünki oxumağı öyrətmək üçün müxtəlif üsullar, metodlar var və hər uşaq fərqli olduğu kimi onların öyrənmə metodu da fərqli ola bilər. Eyni metodu hər uşağa tətbiq etmək olmaz. İlk öncə onu qeyd edim ki, samitləri tələffüz edərkən uşaqlar, məsələn, l, n, b dediyi zaman artıq hecanı birləşdirəndə o samiti söylərkən dediyi sondakı ı-ları belə sözə, hecaya əlavə edir. Məsələn, a və n hecasını birləşdirdiyi zaman a, n dediyi zaman artıq uşaq onu anı-ı deyə birləşdirir. Ona görə də çalışın samitlərin uzatmasını biraz qısaldın. Məsələn, a, n hecasını yaratdığımız zaman a-nı uzada bilərik. A-nı. Artıq uşaq sondakı ı-ya çox ilişmədən, fikir vermədən hecanı bütöv şəkildə oxuyub an şəklində tələffüz edəcək. Eyni zamanda heca samitli də başlayırsa, həmin samiti çalışın bir qədər qısa desin uşaq. Çünki əgər yenə deyirəm uzatsa, o zaman yenə də fərqli, yanlış heca tələffüz edəcəklər. Məsələn, n, a. N uzatsa, bu zaman yenə də onun dediyi hecaya ı-nı da əlavə edib hecanı düzgün şəkildə ifadə etməyəcək. Həmçinin oxuda yaranan problemlərdən biri də uşaqların sözləri düzgün hecaya ayırmadan deməsidir. Ümumiyyətlə, uşaqlara öyrətməyə başlayarkən sözləri biz mütləq hecanı göz önünə almalıyıq. Çünki əgər uşağın təməldə heca anlayışı yanlış formalaşsa, artıq növbəti siniflərdə bu ona çətinlik törədəcək. Məsələn, deyək ki, ana sözünü uşaq tələffüz eləmək istəyir və ya hecaya ayırmaq istəyir. Ana əvəzinə an-a deyir. Çünki artıq onda heca anlayışı formalaşmayıb, yanlış formalaşıb və bu zaman o sözləri düzgün tələffüz edə bilməyəcək. Həmçinin çalışın uşaqlar hecaları çox hərfləməsinlər. Məsələn, eyni hecanı bir iki dəfə artıq hərfləyirsə, növbət dəfə onu gördüyü zaman onlara bildirin, məlumat verin ki, sən artıq biraz əvvəl bu hecanı oxumusan, sən onu təkrarlamağa, yenidən hərfləməyə ehtiyac yoxdur. Bunun üçün gördüyünüz şəkildə hecaları, əgər A və N hərfini keçiblərsə, hecaları bu cür rəngli qələmlərlə yazıb, onların artıq göz yaddaşına, beyin yaddaşına həkk eləmək olar. Məsələn, N-nı qara qələmlə, an hecasını isə qırmızı qələmlə yaza bilərsiniz və bu şəkildə ardıcıl şəkildə na, an, an, na, na. Bu şəkildə artıq uşaq dedikcə artıq o hecanı göz yaddaşına həkk eləyir. Və bu onda artıq öyrədici formada vərdiş halını alır. Yəni bu mexaniki əzbərçilik olmur. Ola bilər ki, uşaq ilk əvvəl n, a desin. Daha sonra a, n. Artıq uşaq an hecasını gördükdən sonra növbəti hecanın da an olduğunu görəcək. Və ya başda artıq n, a hecasını birləşdirdiyi zaman, na dediyi zaman növbəti n-nı artıq o hərfləməyə ehtiyac duymadan birbaşa deyəcək. Bu təməl qoyulduqdan sonra artıq sözlərə, cümlələrə rahatlıqla keçə bilərsiniz. Lakin bir daha qeyd edirəm ki, uşaqlara sözləri öyrədərkən çalışın, hecanı düzgün qoyun və hecadan mütləq istifadə edin. Diqqətinizə görə təşəkkür edirəm.